Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən, sən ən doğru bir yoldasan. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Vəssalatu vəssalamu alə əşrəfil ənbiyəi vəl-müsəlin. Nəbiyyina Muhammedin və alə əlihi və ashabihi ecma'in. Esselamu aleykum və rahmetullahi və bərəkət. Elhamdülillah, məclisimiz mübarək bir məclisdir, həqiq məclisidir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin sünnəsi əməl olunur. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, hər bir doğulan uşaq öz əqiqinin girovudur. Və 7-ci günü onun üçün əqiq kəsilir, yəni qurban kəsilir, saçı qırxılır, ad qoyulur və bu gün, əlhəmdülillah, yəni əqiq məclisidir və Allahdan istəyirəm ki, Allah Taala övladımızı əməli salih eləsin, Allah Taala qardaşımızı təbrik edirəm qardaşımızı. Allah Taala onun bu övladını onun üçün əməli salih qullarından eləsin. Əməli salih zürriyyət nəsib eləsin. Valideynləri üçün, xalqı üçün, müsəlmanlar üçün xeyirli bir övlad eləsin. Ümumiyyətlə, bugünkü mövzumuz, bugünkü məclisimizdə istəyərdim Kəffəratul Məclis deyilən bir dua var, zikir. İstəyərdim bu barədə danışım. Yəni, məclisin kəffarəsi. Nə deməkdir kəffarə? Kəffarə, yəni şəriətin buyurduğu, yəni hansısa bir günahı silinməsi üçün, günahın bağışlanması üçün şəriətin buyurduğu söz və ya əməllərdir. Yəni kəffarə bu deməkdir. Yəni, məsələn, bu əməl bu günaha kəffarədir. Yəni, bu əməli etsən, bu günah bağışlanır. Yəni, kəffarə həm əməllə olur, həm də sözlə olur. Necə ki, məsələn, kim and içib andını yerinə yetirə bilməzsə, yəni andın kəffarəsi, məsələn, Allah Taala Quranda buyurur ki, 10 kasıbı yedizdirmək və ya geyindirmək və ya bir qulu azad etmək, bunu da bacarmayan 3 gün oruçdur, məsələn. Və məclisin də kəffarəsi var. Bir istəyərdim qısa olaraq bu mövzuya toxunum. Və məclisin kəffarəsi nədir? Yəni, insan sözsüz ki, məclislərdə olanda müəyyən bir günahlar edir. Günahsız yəni insan yoxdur. Müəyyən bir, baxırsan, boş söhbət mi deyil, boş söhbət. Hansısa bir səhvlər olur, səhvləri olur. Hətta bəzən böyük günahlar olur insanlar, qeybətə gəlir, çıxır və ya əsəbləşir, kiməsə nəsə deyir. Və ona görə də ilk növbədə yəni bunu tövsiyə edərdim ki, yəni insan ümumiyyətlə çalışmalıdır məclislərdə demək dilini qorusun, əlini qorusun, çalışsın məclislərdə günahlardan uzaq olsun. Çünki məclis elə bir yerdir ki, istər-istəməz söz sözü gətirir, söhbət edirsən, açılır və sonra baxırsan ki, müəyyən günahlara geri çıxır. Yəni, ilk növbədə ilk özümə, sonra sizə tövsiyə budur ki, məclislərdən dilimizi qorumaq lazımdır. Çünki Allah Taala, necə ki, Quranda Allah Taala buyurur, həqiqətən qulaq, göz, innəs-səmə vəl-basar vəl-fuəd, qəlb, yəni sorumludur etdiyi əməllərdən, həmçində dil. Və necə ki, alimlər deyirlər, ən çox həbs olunmağa layiq olan əza dildir. İlk növbədə gərək dilimizi qoruyaq. Və həmçinin başqa bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyir ki, deyir, hər səhər açıldıqda bədən əzaları, yəni digər əzalar dilə yalvarırlar. Yəni hədisdə belə də gəlir, yəni yalvarırlar ki, doğru ol, düzgün ol, yəni bizi həlakə sürükləmə. Əgər sən doğru olsan, düz olsan, biz də doğru olaraq, düz olaraq.
Eğer sen özünü günahlara salsan bizi de helak etmiş olursan. Ve keçe indi duaya Peygamberimiz sallallahu aleyhi ve sellem Tirmizi Nesai'nin rivayet ettiği hadisti, sahih hadisti. Ebu Hureyre'den rivayet edilir ki Peygamberimiz sallallahu aleyhi ve sellem dedi: kim bir mecliste oturar ve orada sefleri çoxalarsa ve kalkmamıştan evvel, yani meclisten kalkmamıştan evvel bu zikri diyerse: Subhaneke Allahumme ve bihamdik, eşhedü en la ilahe illa ent, estağfiruke ve etubu ileyk. Yani bu duanı diyerse, manası budur ki: Allah'ım, sen pak ve mükeddessen, sana hamd olsun, ben şehadet getiririm ki senden başka ibadete layık hak mebud yoktur, senden bağışlanma dileği ve sana tövbe edirəm. Yani bu zikri diyerse həmin məclisdə etdiyi günahları ve səhvləri bağışlanır. Yani aslında bu çok mühim bir zikirdir ve bunu gerek her bir müsəlman əzbərləsi ve bir məclisdə oturanda, bir yerdə oturanda qalxmamışdan əvvəl bunu desin. Yani bu hətta tək deyir ki, günah edilən məclislərdə, yəni zikir məclislərində deyil. Çünki Peygamber başqa bir hədisdə, Ayşə radiyallahu anh deyir ki, hədisin başqa bir ləfsində gəlir ki, bir Peygamberimiz sallallahu aleyhi ve sellem Quran oxuduqdan sonra və hər bir məclisdə, yəni hər bir məclisdə bunu deyərdi. Yəni bu zikri qalxanda bu zikri deyərdi. Yəni bu onu göstərir ki, yəni şərt deyir ki, günah olsun, günah edəsən, günah etməyə də bilərsən, zikir məclisi olar, elm məclisi olar, hər bir halda qalxmamışdan əvvəl yəni bu zikri demək müstəhəbdir. Həmçinin qardaşlar qeyd edim ki, yəni bu dua, bu zikir böyük günahları pozmur. Yəni böyük günahlara aid deyil. Yəni böyük günahlar da nədir? Qeybət, söymək, kimisə əl qaldırmaq. Daha kimsə arxain olmasın ki, gedim bir məclisə istədiyimi eləyim, qalxanda da bu duanı deyəcəm və günahlarım bağışlanacaq. Elə deyil. Bu zikir məhz kiçik günahlara aiddir. Kiçik günahlara aiddir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, 5 vaxt namaz, 5 vaxt namaz günahlara kəffarədir. Yəni 5 vaxt namaz, cümə ilə cümə arası günahlara kəffarədir, əgər böyük günahlardan çəkinsəniz. 5 vaxt namaz, cümə ilə cümə arası günahlara kəffarədir, əgər böyük günahlardan çəkinsəniz. Yəni bu hədis dəlalət edir ki, əgər namaz, əslində namaz bu zikirdən qat-qat üstündür. Namazda həm zikir var, həm istiğfar var, həm bağışlama var. Buna baxmayaraq o belə yəni böyük günahları kəffarə deyil. Böyük günahlara kəffarə yalnız tövbədir. Böyük günahlara kəffarə yalnız tövbədir və əgər kiminsə haqqına girilibsə, həmin məclisdə və həmin insandan da halallıq alınmalıdır. Yəni bunu unutmayaq. Yəni arxain olmayaq ki, bu zikri deyəcəyik və bu zikirdən sonra demək, nə istəsək məclisdə danışa bilərik və s. elə deyil. Və həmçinin zikirdə bu zikri fəzilətinə nail olmaq üçün fikir versək, burada Peyğəmbərimiz sallallahu aleyhi ve sellem deyir ki, qalxmamışdan əvvəl. Yəni buna diqqət edin. Yəni qalxandan sonra desən, zikri sünnəyə əməl etmiş olmaz. Ona görə qalxmamışdan əvvəl deməlisən. Bu zikir deyib, sonra qalxmalısan. O ki, qaldı kiçik günahlara, bayaq qeyd elədiyim kimi, kiçik günahları, demək, bu zikir silinməsinə səbəbdir. Və tövbəyə gəlincə isə, tövbə bildiyimiz kimi, yəni böyük günahlardan yalnız tövbə etmək və tövbənin də bir şərtləri budur ki, deməli, ilk növbədə peşman olmaq, sonra bu günaha bir daha qayıtmayacağına əzm etmək və həmçində Allahdan bağışlanma diləmək. Və həmçinin ümumiyyətlə, qardaşlar, ümumiyyətlə çalışmaq lazımdır. Müsəlman çalışmalıdır ki, həmişə xeyirli məclislərdə iştirak edəsin. Yəni, xeyir olan məclislərdə iştirak edin.
xeyir olmayan məclislərdə çəkinin. Çünki Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, hər hansı bir məclisdə oturub, orada Allahı yad etməyən və öz Peyğəmbərinə salavat gətirməyən bir cəmaat qiyamət günü mütləq peşmançılığa məruz qalar. Sonra Allah istəsə onlara əzab verər, istəsə onları bağışlayar. Və bu dəlalət edir ki, hansısa bir məclisdə oturmuşsunuzsa, çay içməyə və s. mütləq Allahı zikr edir. Və heç olmasa Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bir hədisin qeyd edir. Bir fayda və yaxud hansısa içərinizdən bir nəfər, hansısa bir ayənin mənası barədir desin. Və ya ən azı qalxanda bu duanı deyin. Çünki qalxanda bu duanı desən, zikr etmiş sayılırsan. Artıq bu hədisin, hədisdə deməli, daxil deyilsən, bayağı qeydilədiyim hədisdə, yəni Allahı zikr etməmiş sayılmırsan. Başqa bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, o cəmaat ki, məclisdən Allahı zikr etməmiş qalxırlar, onlar uzunluq leşi üzərindən qalxmış kimidirlər. Və buna görə onlar peşman olacaqlar. Və ona görə deyir, qardaşlar, yəni ilk növbədə özümə, sonra da sizə, yəni tövsiyəm budur ki, məclislərdə oturanda hər gələn bir çay məclisi və s. mütləq Allahı yad edin. Allahı zikr edin ki, yəni bu hədisi daxil olmayasınız. Və yenə deyirəm, yəni məclisin sonunda heç olmasa bu zikri deməklə də artıq siz Allahı zikr etmiş sayılırsınız. Və Allahdan istəyirəm ki, Allah təala bizi eşidib faydalanlardan etsin. Allah təala bizim bu məclisi mübarək eləsin. Bu məclisi Allaha zikr edən məclislərdən etsin. Və sallallahu alə nəbiyyinə Muhammedin və alə alihi və ashabihi əcməin.